20-ci polis bölməsinə məni çağırdılar ki, bəs həkimdən uzaqdır, Cavid İskəndərlidən. Mən də tələb etdim ki, Cavid İskəndərlini mən bir dəfə də olsa görməmişəm. Onu çağırın bura, görün məni müayinə eləmədən, burada dələduzluq faktı var, müayinə eləmədən nəyə görə mənim haqqımda rəy verib. Mənə dedilər ki, ağıllı ol, o həkimin ətrafında bir də hərlənmə. Bumerang Media'ya müraciət edən Sumqayıt şəhər sakini Ceyhun Şəfiyev iddia edir ki, Sumqayıtda yerləşən Real Tibb Mərkəzinə 2022-ci ildə xəstəliyi ilə bağlı müraciət edib. Orada həkim Elvin İsmailov ona əməliyyat edərkən arterial damarını zədələyib. Əməliyyatdan bir il keçməsinə baxmayaraq hələ də səhhətini bərpa edə bilmir. Sumqayıt rayon prokurorluğuna həkim Elvin İsmailov barədə şikayət edən Ceyhun Şəfiyev deyir ki, prokurorluq onun şikayətini araşdırmır. Buna səbəb isə Sumqayıt şəhər prokurorunun baş köməkçisi Elvis Salayevin həkim Elvin İsmailovun dostu olmasıdır. Bu barədə söhbət əsnasında Ceyhun bəyə həkim özü məlumat verib. Mən Şəfiyev Ceyhun, Sumqayıt şəhər sakiniyəm. Mən burdan möhtərəm cənab prezidentimdən yardım istəyirəm. Möhtərəm cənab prezident, xahiş edirəm mənə yardım edəsiniz. Mən Sumqayıt şəhərində yerləşən Real Tibb Mərkəzinə 2022-ci ildə hemorid əməliyyatı üçün müraciət etmişəm. Orada məni qəbul edən savadsız, təcrübəsi olmayan praktikant oranın baş həkiminin yanında, vidadi həkimin yanında praktikant işləyən İsmailov Elvin Xudavərdioğlu mənim bağırsağıma əməliyyat edərkən arterial damarımı zədələmişdir. Qanın yarısı qarnımın içinə dolmuşdur, yarısı çölə axmışdır, vəziyyətim pisdir, bir ildir düzəlmirəm. Möhtərəm cənab prezident, bununla bağlı, bu həkimlə bağlı, İsmailov Elvin Xudavərdioğlu ilə bağlı Sumqayıt şəhər prokurorluğuna müraciət etmişəm. Həmən həkim İsmailov Elvin Xudavərdioğlu mənə bildirdi ki, Sumqayıt şəhər prokurorluğunun baş köməkçisi Elvis Salayev onun dostudur. Mən elə də oldu. Prokurorluğa müraciət etdim. Prokurorluq araşdırmanı düzgün aparmış. Amma Ceyhun Şəfiyevin başına gələnlər bununla bitməyib. Əhali arasında Semaşka xəstəxanası kimi tanınan bir sayılı şəhər klinik xəstəxanasında ekspertizaya göndərilən şikayətçini Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin şöbə rəisi Cavid İskəndərli qəbul etməyib və Nazim Həsənov adlı həkimə yönləndirilib. Nazim Həsənov tərəfindən ciddi müayinə olunmayan şikayətçi sonradan bilib ki, Cavid İskəndərli həkim Elvin İsmailovun xeyrinə rəy verib. Burada da vasitəçi prokurorluq əməkdaşı olan Elvis Salayev olub. Məni yolladılar Bakı Semaşka deyilən xəstəxanada məhkəmə patoloji ekspertizaya göndərdilər. Həmin ekspertizada İskəndərli Cavid, oranın rəisi İskəndərli Cavid deyilən şəxs var. Məni qəbul etmədi. Şəxsən mən onu üzbəüz tanımıram. Məni iki xanım qəbul elədi, problemlərimi soruşdu. Məni yönləndirdilər həmən xəstəxanada, Semaşkada, 3-cü korpusda Həsənov Nazimin üzərinə. Həsənov Nazim məni heç bir aparatla müayinə etmədi. Şifahi olaraq ayaq üstü məndən soruşdu ki, haran ağrıyır və dəftərə qeyd elədi. Mən dedim ki, doktor, bəs məni aparatla niyə müayinə eləmişsiniz? Dedi, Noruz bayramı qutarsın, İskəndərli Cavidə deyəcəm, səni çağırıb kolonoskopiya edək. Amma belə olmadı. Həmin o tanımadığım şəxs İskəndərli Cavid mənim haqqımda həkimin xeyrinə rəy vermişdir. O da Elvis Salayevin köməkliyi nəticəsində olmuşdur. Yəni, Elvis Salayev İsmailov Elvin Xudavərdioğlunun arxasında o dayanıb. Mən getdim Semaşkaya bunu tələb eləyəm.
Cavid İskəndərlini yenə görə bilmədim. Aşağıda oturan mühafizə polisi mənə dedi ki, Cavid İskəndərli yerində yoxdur. Mən çıxdım, gəldim Sumqayıta. Cavid İskəndərli bilmiş ki, mən bunu axtarıram. Gedib məndən 20-ci polis bölməsinə şikayət edib. 20-ci polis bölməsinə məni çağırdılar ki, bəs həkimdən uzaq dur, Cavid İskəndərlidən. Mən də tələb etdim ki, Cavid İskəndərlini mən bir dəfə də olsa görməmişəm. Onu çağırın bura, görün məni müayinə eləmədən, burada dələduzluq faktı var, müayinə eləmədən nəyə görə mənim haqqımda rəy verib. Mənə dedilər ki, ağıllı ol, o həkimin ətrafında bir də hərlənmə. Möhtərəm cənab prezident, mən sizdən xahiş edirəm. Sumqayıt şəhərinin prokurorluğunun bu özbaşınalığının, bu həkim, real tibb mərkəzinin ümumi cərrah işləyən savadsız İsmailov Elvin Xudaverdi oğlu mənim səhətimə çox pis zərər vurmuşdur. Bunun arxası Sumqayıt şəhər prokurorluğunda Elvis Salayevdir. Bu devletin yiyəsi sizsiniz. Biz vətəndaşların yiyəsi sizsiniz, möhtərəm cənab prezident. Mənim haqqıma bunlar həm çağılılmaz ədə vurublar, həm də Azərbaycan Konstitusiyasının qanunlarının altından siz qol çəkirsiniz. Həmən qanunları bunlar heçə sayırlar. Elvis Salayev, Cavid İskəndərli, İsmailov Elvin Xudaverdioğlu, ümumi cərrah savadsız Real Tibb Mərkəzində işləyən şəxs. Mən sizdən xahiş edirəm, mənə yardım edəsiniz. Ədalətlə haqqımın bərpa olunmağına çox xahiş edirəm. Mən iki dəfə Sumqayıt şəhər prokuroru Mürvət müəllimin yanında olmuşam. Amma yəni, o da heç mənə söz haqqı vermir. Tez-tez danışır, vaxtım azdır, filan kimi ifadələr işlədir. Dördüncü aya keçib artıq, dəfələrlə Respublikanın baş prokurorluğuna müraciət eləmişəm. Baş prokurorluq da heç bir yardım etmir mənə. Bu Elvis Salayevin əli qolu güclüymüş. Azərbaycan qanunlarının buna gücü çatmırmış Elvis Salayevə. Elvis Salayev Azərbaycan Konstitusiyasından daha hörmətliymiş, daha kəskin hörmətliymiş. Mən birbaşa sizdən xahiş edirəm, cənab prezident, mənə yardım edin. Mən Sumqayıt şəhər sakiniyəm. Adım Ceyhun, familiyam Şəfiyevdir. Mənim səhətimə çox ciddi zərər vurublar Sumqayıt şəhər real tibb mərkəzində. Ümumi cərrah işləyən savadsız İsmailov Elvin Xudaverdioğlu. Onu da diqqətinizə çatdıraq ki, Sumqayıtda yerləşən real tibb mərkəzi barədə bu ilk şikayət deyil. Daha öncə 2016-cı ildə hər kəsi şoka salan həkim səhlənkarlığı da bu klinikanı dırnaq arasında məşhur etmişdi. Belə ki, bu klinikada 3 yaşlı qurbanlı Arzu Sənan qızı burun-boğaz əməliyyatı sonrası dünyasını dəyişmişdi. Arzunun atası Sənan Qurbanlı bunları demişdi. Anacın cavablarına baxdıq, hər şey qaydasında idi. Sadəcə ürək döyüntüləri bir qədər çox idi. Ürək döyüntüləri çox olduğuna görə ikinci dəfə ürəyin kardioqramasını elətdirdilər və həmin döyüntülər yenə yüksək çıxdı. Mən həkimə dedim ki, bəlkə saxlayaq əməliyyatı, ürək döyüntülərin aparam ürəyin eho elətdirək və müalicə lazımsa müalicə elətdirək. Yenə də buna təkidlə dedim ki, havalar biraz soysun, biraz soyuq aid eləyək. Həkim öz həkim yoldaşına şəkil vasitəsilə kardioqramanı göndərdi. Həkim kardioqramanın cavabına baxdı, dedi ki, yəni bu elə bir qorxulu bir şey deyil. Yəni başqa analizlərdə problem yoxdursa, əməliyyat oluna bilər. Həqiqətən də başqa heç bir analizində uşağın heç bir problemi yox idi. Nəysə razılaşdıq, əməliyyat olundu. Əməliyyatdan demək olar ki, tam ayılmadı. Əməliyyatdan ayılırdı, gözünü açıb baxırdı, bir də yumurdu. Saat 4-də bir də gözünü açıb yumanda bir az süd veriblər, bir qaşıq da rastişka veriblər uşağa. Saat 6-ya yarısıydı, 6-ya işləyirdi. Anası mənə zəng elədi ki, bəs uşağın vəziyyəti biraz pisləşib, uşaq özünü pis hiss eləyir, əlin ürəyinə tutub ki, ana ürəyimi oxala. Mən həkimə zəng elədim həmin vaxt, həkim klinikada yox idi. Mənə dedi ki, mən oradan saat 5-də mənim iş vaxtımdır, mən işdən çıxmışam. Mən hər gün əməliyyat elətdirəm və yoxdur, mən hər gün yəni uşaq əməliyyatdan çıxana, evə gedənə qədər mən uşağın yanında dura bilmərəm.
Ancaq həkim klinikaya getdi. Getdi, həmin vaxt mənə xəbər elədi ki, mən uşağın yanındayım, uşağın heç bir problemi yoxdur. Sadəcə biraz siz həyəcanlanırsınız. Ürək döyüntüləri çoxalmışdı amma. Oksijen verdilər uşağa, uşağın vəziyyəti biraz normallaşdı. Saat 9-a işləyirdi, bir də mənə anası zəng elədi ki, uşağın ürək döyüntüləri yenə çoxalıb, uşaq qusdu. Uşaq qusan moment qara qan qusub. Biz ora gedəndə həkim oradaydı, tək idi. Biz orada yəni uşağın ürəyinə aparat qoymuşdular, nə bilim masaj edirdilər uşağın ürəyin. Sonra bir-bir həkim formasında olmayan başqa həkimlər də gəldilər və bir həkimlərin sayı çoxaldı. 3-4 həkim oldu. Amma yəni biz içəridə idik. Dedilər ki, ürəyi dayandı uşağın. Yəni həkim uşağın ölüm səbəbin əməliyyatla əlaqələndirmir. Deyir ki, güya ekspertiza, həmin vaxt ekspertiza elətdirdik həmin gün. Amma ekspertizanın cavabı çıxmayıb. Həkim müsahibələrində, başqa saytlara müsahibələrində verib ki, güya ekspertizanın cavabı çıxıb, amma ekspertizanın cavabı çıxmayıb. Orada uşağın yaşını 4 qeyd eləyib, uşağın 3 yaşı var. Biz istəyirik ki, bu məsələ araşdırılsın. Xahiş edirik sizdən, araşdırılsın bu məsələ. Həkimin günahı varsa, həkim öz cəzasını çəksin. Yəni, heç bir problem olmayan balam əlimdən alırlar. Mən nə deyim, heç nə. Qalmışam çarəsiz indi. Bax, əməliyyatdan qabaq xalat geyindiriblər. Bax, bu uşağın şəkilinə baxın, sən Allah. Ümid edirik ki, Səhiyyə Nazirliyi və Baş Prokurorluq səsləndirilən iddialarla bağlı araşdırma başladar. Bu Miraq Media olaraq biz də süjetdə adı çəkilən şəxslərin və qurumların mövqeyini hər an işıqlandırmağa hazır olduğumuzu bildiririk.